Ukraynada Rusiya ərazilərinə hava hücumları edib. Saratovda pilotsuz uçuş aparatı şəhərin ən hündür göydələninə, 38 mərtəbəli yaşayış binasına çırpılıb. Nəticədə bir neçə nəfər xəsarət alıb, bir qadının vəziyyəti ağır qiymətləndirilir. Saratovla qonşuluqdakı Engels şəhəri də PUA hücumuna məruz qalıb. Hücumun əsas hədəfi Tu-95 qırıcılarının yerləşdiyi hərbi aerodrom olub. Hava hücumundan müdafiə sistemləri dronları vura bilsə də onların qalıqları yaşayış binasının damını və onlarla avtomobili zədələyib. Rusiya Müdafiə Nazirliyinin məlumatına görə, ümumilikdə gecə saatlarında hava hücumundan müdafiə qüvvələri Ukraynaya məxsus 20 PUA-nı vurub.